Siz xəbərlərə 100% təbii doğma çay Azər çayının baş sponsorluğu ilə baxırsınız. Hər birinizi salamlayıram, xoş gördük dəyərli izləyicilər. İran hər zaman Azərbaycanla münasibətini bu cür bir üzə verib. Mümkün olduqca Azərbaycanın zəyif, başı özünə qarışan, torpaqları işğal altında qalan görmək istəyib. Bir çox hallarda isə Azərbaycanə qarşı torpaq iddialarını səsləndirməkdən və Azərbaycanı hədələməkdən də çəkinməyib. İranın düşmən siyasəti Heydər Əliyevin cənub qonşumuzla əlaqələri inkişaf etdirmək və özündən əvvəlki hakimiyyətin çobud səfrlərindən imtina eliyən dövlətçi siyasəti zamanı da vaxtaşırı gündəmə gəlib. Hələ 1999-cu ildə İran hərbi donanmasının Azərbaycanın cənub sus əhrədinin nişanını çıxarıb tullaması Parallel olaraq İran qırıcılarının hava sərhədimizə nümayiş şərəninə girərək Cəllabada qədər gəlməsi və Azqala rəsmi şəkildə hərbi meydan oxuması hər kəsin xatirindədir. Bunun səbəbi guya Xəzərin hüquqi statusu müəyyənləşmədən Azərbaycanın neft axınlarını genişləndirilməsi idi. Lakin hər kəsə bəllidir ki, İran neft kontraktlarından və Bakı-Ceyxandan əndişələnmişdi və bu kontraktların qarşısını ala bilmədiyi, Azərbaycana yaxın illərdə küllü miqdarda vəsait daxil olacağı və deməli güclənəcəyi qorxusunu nümayiş etdirirdi. Həmin ərəfədə Türkiyə-İran hərbi donanmasının özbaşınalığına qarşı Azərbaycan hərbi kater bağışladı. Qısa müddət sonra isə İranın Cəllabada qədər uzanan qırdıcısının cavabı Bakı səmasında Türk şahinlərinin şousu ilə cavablandırıldı. Bu NATO-nun ikinci ən böyük gücünün möhtəşəm iradəsi idi və əlbəttə ki, həmin vaxt bu həm də NATO-nun reaksiyası sayla bilərdi. İranın Azərbaycana qarşı atdığı addımlar son 30 ildə saysız hesabsızdır. Və əlbəttə ki, hər kəsi bu sual hər zaman narahat eləyib. Müsəlman təəssübkeşi cildinə girən İran niyə Azərbaycanı dəstəkləmir, əksinə əleyhinə fəaliyyət göstərir və xristian faktorundan daim istifadə edib Qafqazda təxribatlarına və işğalını sürdürən Ermənistanı himayə eləyir. O cümlədən hər kəsə yaxşı bəllidir ki, İranın müstəsna dəstəyi olmasaydı Ermənistan Qarabağı 30 il işğalda saxlaya bilməz idi və İranın 44 günlük savaşda dırnaq arası neytral qalmasının səbəbi Də, Azərbaycanın artan gücü Türkiyənin regionda inanılmaz qədər böyüyən söz sahibi olması idi. Hər bir dövlət kimi İranın da milli maraqları var və milli maraqlar gələndə bu İslam ölkəsinin mömin müsəlman rəhbərləri şeytanın özü ilə qardaşlıq sazı ki, bağlamağa hazırdılar. Bu bəllidir. Ancaq maraqlıdır, İran Azərbaycandan niyə qorxub çəkinir ki, Bakıya düşmən İravana qardaş olur? Ermənistan etibarsız və perspektivsiz dövlətdir. İlk fürsətdəcə Rusiya kimi İranı da xəyanət eləyəcək. Tehranın bunu bilmədiyini düşünmək sadə ləvlilik olardı. Ancaq İranın Azərbaycanlılardan çəkinməsi Azərbaycanın güclü dövlət olması ilə Cənubi Azərbaycanın milli azadlıq hərəkətini stimullaşdıracağı düşüncəsi bu ölkə yetkililərinin düşmənçiliyini körükləyir. İlhc baxışda doğrudan da bu ehtimalın İranı narahat eləməsi məntiqi görünür. Ancaq çox ciddi tarixi araşdırma apararlarsa, bunun ən az ehtimal olunan versiya olduğunu bilmək çətin deyil. Məsələ ondadır ki, farslarla Azərbaycanlıları Qafqaz türklərini bir neçə minilə dayanan mədəni, dini, ürfani təsəvvürlər bağlayır və həddən artıq yaxınıq. Azərbaycan türklərinin mədəniyyət baxımından farslar qədər yaxın olduğu hətta türk boyu tapmaq asan deyil. İkincisi, türklər İran dövlətinə öz dövlətləri kimi baxıblar və tam min il İran dövlətinin qorunub-sağlanması üçün mücadilə aparıblar. Bu coğrafi ərazidə qurduğumuz türk imperiyalarının tarixinə baxmaq diliklərimizin sübutü üçün kifayətdir. Türklər İran'da hakim olanda heç bir ayrı-seçkilik eləmiyiblər. Əksinə farslara ən yüksək mənsəbələr veriblər. Onların hətta dövlət idarəetməsində çoqluq təşkil etməsindən tutmuş dillərində danışmağa qədər heç bir qadağa tətbiq etməyiblər. Farslar türklərin yönətdiyi İran dövlətinin əsas simaları olaraq qalıblar. Yəni Azərbaycanlıların İran dövlətini parçalaması mümkünsüz bir şeydir. Ancaq əlbəttə ki, İran dövlətində hakimiyyətə iddiası və haqqı olan azərbaycanlılardır. Fars millətçiləri İranın dövlət kimi qorunması və inkişafında maraqlı olsaydı, mütləq şəkildə Azərbaycan dövlətinin yanında olar, münasibətləri ən yüksək səviyyəyə qaldırar, səmimi qardaşlıq elyər, İran türklərinin doğal hüquqlarını tanıyar, onların mədəni müxtəriyətini qəbul elyər və ölkədə ikinci dil kimi türk dilini qəbul elyərdi. İran daçün nüfuzu 40 milyona, ölkə əhalisinin az qala yarısına çatan Azərbaycan və digər türk toplumlarının enerjisinin milli düşüncələrinin sıxılması o qədər kəskin şəkildə aparılır ki, bu sıxılmanın nəticədə böyük partlayışa səbəb olacağı şübhəsizdir. İran fars rejimi əsində Türklərə haqq tanımamaq, onların ana dilini belə qadağan eləməklə Azərbaycanlıları böyük bir qiyamə sürükləyir, çevrilişə təhrik edir. İran Fars rejiminın ən böyük səhflərindən biri Azərbaycan dövlətinə yanaşmadır və bu gec-tez Tehranın başında çatlayacaq. Hətta bu qədər sıxılmada belə Cənubi Azərbaycanın milli azadlığını istəyənlər, Federasiya və Azərbaycanlıların hüquqlarının dövlət səviyyəsində qəbulu, Azərbaycan dilinin ikinci dil olması, İran dövlətini bərabər qaydada yönəltmək çağırışları edənlərdən qat-qat azdır və məncə doğrusu da budur. Cənubi Azərbaycan müstəqil dövlət olmayacaq. Ancaq Fars rejimi bu qədər millətçi siyasətini davam etdirəcəksə, İran bütövlükdə türk dövlətinə çevriləcək. İranın Fars molları rejimi bu perspektivə hazırlaşmalı, bunun üçün Azərbaycan türklərinin haqqını tanımalı, normal dövlət modelinə keçməli, müsəlman ölkələrlənməkilli siyasətinə son qoymalı, Sasani düşüncəsindən ayrılmalı, Dara'nın vəsiyyətlərindən imtina etməlidir. Nə qədər ki Firdovsi və Pəhləvi düşüncəsi hakim olacaq, İran rejiminin böy mənada sabahı olmayacaq. Əlbəttə rejim hələ cavandır, cəmi 42 yaşı var, ancaq mütləq qocalacaq, mütləq SSR kimi. Dəyərli izləyicilər, Azərbaycan və Türkiyə arasındakı hərbi təlimlərin intensivliyi nədən xəbər verir? Bu müharibə hazırlığıdırmı? Politoloq Fikrat Sadıqov deyir ki, bu müharibəyə hazırlıq xəbərdarlığı deyil, amma bu hər halda bizim düşmənlərimizə bir mesajdır. Onlar görməlidilər ki, bizim ətrafımızda, arxamızda dost dövlətlər var. Onlar həmişə bizi dəstəkləməyə və müdafiə etməyə hazırdır. Yəni biz həmişə bütün təxribatlara birgə cavab verməyə hazırıq. Əgər belə təxribatlar bundan sonra da baş verəcəksə, bir mənalı şəkildə birgə addımlar atacağıq. Ümumiyyətlə münaqişələrdən mürəkkəb vəziyyət yarananda hər bir dövlət öz müttəfiq yəni proqeslərə cəlb etməli, birgə hərbi qüvvəsini nümayiş etdirməli, təlimlər keçirməlidir. Düşmən də bunları görməlidir, düşmən də bunu görərək müəyyən nəticə çıxarmalıdır. Hesab elirəm ki, burada əsas məqsədimiz bunlardır. İndi sadiq ittifaqı yoxdur artıq dağılıb. Bu gün Kremldə elə qüvvələr var ki, müəyyən respublikalarda münaqişələr yaradaraq hansısa dövlət qurumu yarada biləcəklərini düşünürlər. Bu yanlış yanaşmadır. Hər halda hələlik bizim münasibətlərimiz normaldır, ümumi dil tapa bilərik, amma bizim ərazilərimizdə yerləşən Rusiya sülh məramları və ya hərbi birləşmələri qanunlarımıza əməl etməlidilər. Mövqelər partnyorluq münasibətləri inkar edilmədən bildirilməlidir. Biz yaranmış mövcud vəziyyətlə bağlı sülhməramların rəhbərliyinə də öz mövqeyimizi çatdırmışıq. Hesab eləyirik ki, Rusiya özünün ictimai-siyasi həyatında olan sərsəm bəyanatlar səsləndirən və separatçılara dəstək verən siyasətçilərə təziq etməlidir. Əgər Rusiya Azərbaycanla strateji tərəfdaşdırsa, o zaman bu münasibətlərə xələl gətirməməlidir. Amma biz görürük ki, Rusiyadan Azərbaycana qarşı müəyyən şüarlar səsləndirilir. Bizi hədələyirlər və mənfi fikir söyləyirlər. Bu olmamaldı. Biz bu halda Moskvana rəsmilərlə danışmalıyıq, qəti mövqeyimizi bildirməliyik. Artıq İran aşkar şəkildə Türkiyə-Azərbaycan yaxınlaşmasından narahatlığını bildirir. Birgə hərbi təlimlərə etiraz eləyir. Əlbəttə Türkiyə-Azərbaycan münasibətləri digər dövlətlərlə yanaşı İranə qarşı da yönəlməyib. Biz nə ona hələ qorxu gəlməmişik, nə də ona qarşı əzələ nümayiş etdirmişik. Bizim bir düşmənimiz var, o da Ermənistandır. Ermənistan da İran tərəfindən dəstəklənir. Bu bizi narahat eləmiyə bilməz. Bunu xarici siyasət prioritetlərimizdə bir problem kimi qabartmalıyıq. Hörmətli izləyicilər, Amerika Birləşmiş Ştatları Silahlı Qüvvələri Başqərargah Rəisinin müavini General John Hayden Rusiya və Çindən mümkün müharibənin nəticələrindən danışıb. Telegraf.com xəbər verir ki, general belə bir müharibənin qlobal miqyasda dağıdıcı olacağını idi eləyib. Hayden xatırladıb ki, yaxın keçmişdə Viyetnam müharibəsinə daxil olmaqla, dünyada çox sayda qaynar nöqtələrdə üzsə qalmasına baxmayaraq, Amerikanın SSRi birbaşa toqquşmaya girməmişdi. O qeyd eləyib ki, Amerika heç vaxt böyük dövlətlərlə, Rusiya və Çindən açıq müharibəyə girməyə icazə verməməyə çalışır. Bu müharibənin başlanacağı gün Dünya və dünya iqtisadiyyatı məhv olacaq, planet və ölkələrimiz üçün dəhşətli gün gələcək. Amerikalı general Vaşinqton onların Moskva arasında strateji sabitliyin təmin edilməsinə yönəlmiş dialoqun uğurlu olduğunu da diqqətə çatdırıb. Ona görə viclincə bu sahədə problemləri müzakirə etmək üçün Çinlə danışıqlara başlamaq da eyni dərəcədə vacibdir. Ümumiyyəni məqsədimiz var, heç vaxt bir-birimizlə müharibəyə başlamamalıyıq. Çünki nüvə silahlarının istifadə ediləcəyi müharibənin nəticəsi çox pis ola bilər. O bununla da Pentagonun Rusiya və Çindən artan təhlükəni müşahidə etdiyini də diqqətə çatdırıb. Onun sözlərinə görə Rusiya Amerikada olmayan modernləşdirilmiş nüvə silahlarına malikdir. Hyten Amerikanı silahların modernləşdirilməsi üçün daha operativ bürokratik prosedurlar yaratmağa çağırıb. Ona fikrincə Amerikanın əsas strateji uğuru Çin və Rusiyanın bütün planet üçün fəlakət təhlükəsi yaradan müharibə ehtimalının istisna edilməsidir. Rusiya və Çin kimi rəqibləriniz varsa, daha sürətli inkişaf etməlisiz, amma biz hələ də çox yavaş hərəkət edirik deyə Hyten bildirib. Xəbərləri 100% təbii doğma çay, Azərçay təqdim etdi.